Başdakı sızanaqlar bir çox xəstəliklərin nəticəsidir. Alimlər bildirir ki, çox vaxt başdakı sızanaqlar yağ vəzilərinin həddindən artıq ifrazından qaynaqlanır. Mütəxəssislərin fikrincə, ifrazın səviyyəsi və nəticədə baş dərisində sızanaqların yaranması riskinin artması Hamiləlik və yetkinlik kimi hormonal dəyişikliklərlə bağlıdır. Həmçinin bu xoşa gəlməz vəziyyətin gözlənilməz səbəbi uzunmüddətli və ya qısa müddətli stress də ola bilər. Bundan əlavə, baş tərisindəki sızanaqlar bakterial infeksiya, saç dərisinə düzgün qulluq edilməməsi və ya müxtəlif saç baxım vasitələrinin istifadəsi nəticəsində yaranan allergiyə ola bilər. Bəzən baş tərisində sızanaq dermatit və ya pullu dəmrov kimi tibbi problemlərin nəticəsinə də gətirib çıxarır.